proses hələ gedir. Heç kim heç nə zamin dura bilməz. Bax, siz mənə indi dediyiniz müddətdə Ukrayna ordusu Kursk vilayətini tərk etdi. Yəni bilirsiniz ki, neçə müddətdir. Ruslar Sucada bayraqlarını Kurskda təzədən dalğalanır. Bu onu göstərir ki, hansı sövdələşmə var. Amma birinci addımı Ukrayna atdı. Cavab addımında biz gözləyək ki, Rusiya nə edəcək? Cavab olaraq Rusiya isə tələblərini çoxaldı. Məsəl üçün 30 günə razı olmadı. Rusiya tərəfi bəyan elədi ki, 30 gün ərzində Ukrayna ordusu fürsət olaraq, sadəcə olaraq ordunun yerini dəyişib daha əlverişli pozisiyalar seçəcək müharibənin davamı üçün. İndi bu da dünən bəlli oldu ki, Amerikanın vasitəçiliyi ilə ümumiyyətcə atəşkəs təklif olunub. Hələ ki, Rusiya buna cavab verməyib. Yəni ki, tələblərin də biri elə Kursk vilayətini tərk etməkdir. Ukrayna bunu icra etdi. Biz də görə gözləyə görə indi cavab olaraq Rusiya hansı güzəştlik edəcək? Yəni atəşkəs əldə olunacaqmı? Vasitəçilər kim olacaq? Yəni 93-94-cü ili yada salırız ki, nə qədər ağırlı proses oldu Azərbaycanda bu məsələ və həmən də ağırlı proses, uzun müddətli prosesdə Ukraynanı gözləyir.